və elə də demişdim ki, bir tərəfdən nariman, Həbib də yanacaq, bir tərəfdə mən də yanacağam. Elə də oldu. Aşırtdı. 10.000 bonus verdilər. Mən ən birinci onun baxıram o insaniyyətinə. Də sabah Elə bir zəda ola bilərəm ki, yəni karyerama son qoya bilərəm. Bu hamımızın qələbəsidir və e, yəni e, o Kəmr Azərbaycanə gəlsə, yəni bütün Azərbaycan məscidləri. Mənim bizneslə istə vision başlatıramsa, bu məsələ məndə alınır. İstəli Rembo da gəlir. Rembo da gəlir. Lazım olsa Rembo-nu da çağıraram. Mən motivator adından orada çıxış edirəm. <tun> Bu nə aziyyətə çəkirsən? Nə vaxta qədər evə su daşıyacaqsan? Biz necə edək mə, qardaş? Problemin həlli burdadır. Gəl mən. Next by məcəllə suyunuzu evinizdə özünüz istehsal edin. Həm su daşımağa son qoyun, həm də keyfiyyətindən tam əmin olun. Mənal qardaş, səni salamlayıram Motivator layihəsi kanalında. Bu gün də çox dinamik gün oldu. Həm bu gün Xəzər FM-in burada dostlarımıza salam göndərirəm. Rüfət Adaşa bu günələ biznes adamı verilişinin qonağı idi. Təzə layihədə ikinci gündəki olur inşallah. Sabah da Sakit Məlim dəvət ediliblər. Hələ oradan bura indi hal-hazırda radiodan bizim verilişə imkan daxilini çalışırıq, dayanmayaq. Yəni inkişaf edirik. Sən kimi dostları, qardaşları, idmançılarımızı işıqlandıraq. Yenə də motivator öz işində, öz ampuluasında yenə də biz idmançılara həmişəki kimi dəstək oluruq və bu günlərdə də bizim qonağımız Maqa adlı olan Məhərrəm Həsənzadə. Volt. Məhərrəm Həsənzadə hansı ki, bizi illərdir ki, MMA həvəskarları Maqanı yaxşı tanıyır. Rusiya da dəyişir, Fight Night-da döyüşür. İnşallah da ayın 14-ü, yunayın 14-ü döyüşüdür. İndi mən Allahın köməyi ilə e, mən də gedəcəm, Maqa-ya dəstək olacağam. Çünki niyə? Çünki bu günləri Maqa ilə bizim e, çox əlamətlər günümüzdür ki, Maqa Motivator Club e, adından çıxış eləyəcək. E, i̇nşallah ki, bizim idmançılarımızın sayı artır. Bilirsiniz də, bizdə karateçlər də var. Rafael Agaev başda olmaqla boksçumuz da var və inşallah ki Maqa da qatılır bizim komandamıza Motivator ailəsi, Motivator klubu ölkəmizin İnşallah ki, ölkəmizin təmsil etdiyi idmançılarımıza dəstək olaraq, bayrağımızı qaldıran idmançılarımıza görə inşallah bizim məqsədimiz nədir? İnşallah birlik olsun, güc olsun. Necə ki, bir dəyə bu yaxınlarda bizim idmançılarımız nümayiş etdirdilər bir yerdə. Həqiqətən dəstəkləyirəm. Hələ olsun bizim bizim bütün mançlara, emmaçılarımıza çünki güc birlikdədir. Həmişə onu demişəm, indi də deyirəm və dediyimizi də biz nə Fərqlənir, edirik? Fərqlənirik hamından. Biz dediyimizi işimizlə, hərəkətimizlə təsdiqləyirik. Bunu da maşallah ki bütün idmançılarımız, bütün iş adamları bunu bilirlər ki, bizim işimiz dediyimizi eləmək, eləməkdədi. Və bu günləri də çox şadam ki, biz şad oluruq ki, görürük ki, hər sahədə düzəliş gedir. Biz də çalışırıq ki, daha yaxşı olsun. Və bu günləri də səninlə müqaviləmizi bağlamağımız xeyirli olsun inşallah ki, və inşallah bunu bu gün bağlayacağıq, müqavilə bağlanacaq. Verilişimizin sonunda ona yekunlaşdıracağıq. İstəyirəm sənlə bağlı bizim bilmədiyimiz informasiyalar var, mənim bilmədiyim informasiyalar var bizim tamaşaçıların bilmədiyi informasiyalar var. Ümumiyyətlə Rusiya tərəfində səni daha çox tanıyırlar. Aydın məsələdir ki, o orada çünki orada çıxış eləyirsən, orada yaşayırsan, burada da yəni atlı sanda idmançılarla məşq eləyirsən, yəni o yetərincə dörd idmançını tanıyır, öz kütlən var. Sadəcə olaraq o deyir özünü də bəq qeyd etdin ki, motivatorun ancaq xeyri olur. Ə, ə, əlavə insanlar tanıyır. Nə qədər tanımış olsan da çox idmançılarla bağlı ə, söhbətlər yayılır ki, sözə-pastar yayılır ki, e, sən Rüfət e, öz kanalında onu tapşir elədi. Biz falan kəs kim idi? Biz onu tanımırdıq ki, sənin kanalında o tanındı. Bəs falan iş adamı, falan idmançı tanımırdıq səni. Dirəm, "Yox, elə deməyin. Hər idmançı da, iş adamı da özünə görə tanınırdı." Sadəcə maçı watcher bir ki dəstək kimi, bir nəsə 10 nəfər tanıyırsa, indi 20 nəfər tanıyır. 20 nəfər tanıyır, indi 30 nəfər. Sadəcə dəstək kimi həmişə dəstək olub. Yəni biz heç vaxt kimisə aşağılamırıq. Yəni gördüyü işin demiriki ki, motivatora görə olub. Amma sadəcə motivator hardasa bizim layihəmizdə olan adamlara bu günə kimi elə adam olmayıb ki, ona dəstək olmasın. İstər idmançı olsun, istər ıı, iş adamı olsun, ən azından bizim həmişə dəstəyimiz olub. İstər istər tanım, tanıma baxımından, istər də onun hansı yarışında, hansı bir onda onu da inşallah özün də bilirsən ona görə dedim ki, motivatorın ancaq mümkün idmançılarımıza xeyri var, ziyanı yoxdur. Bunu da çox adam bilir. Yəni bilməyənlər də, yəni bilməzdən gəlirlər, ancaq ki, dərində bilirlər ki, bu günləri motivatorın gördüyü iş bu illər ərzində, yəni az iş olmayıb. Biz az iş görməmişik. Onda özün yaxşı bilirsən və ona görə də bu klubda sən də şahidi də olmuşam. Yəni Nərmanla Tahirin döyüşündə Fight Night-da. Yəni gördüm. Hə oraya qədər bilmirdim də sözün açığı. Ona, ona görə bilmirdim ki, hələ Azərbaycandan elə bir əlaqəm yox idi da mənim. Yəni sizi tanıyandan sonra bildim ki, motivator verişi var. Gəldiniz, çəkdirsiz. Yəni bu böyük bir həqiqətən motivasiyadır. Adamın özünkləri yanında olanda. Mən uzun illər Vladivostok şəhərində yaşamışam. Doğuda başlamışam MMA. Ona qədər burada əskeriyə qədər güləşlə məşğul olmuşam, sərbəst güləşlə. Yəni baza ovul güləşçiyəm mən. Əskəri əskeriyə bitirəndən sonra getdim ora. İ orada başladım MMA-ya. Özürlən Lənkəranlı. Özüm Lənkəranlıyam mən. Lənkəranlılara buradan salam Lənkəran. Ümumiyyətlə o zonaya, məncəz əziz zonada mən orada qulluq eləmişəm. Ona görə mən həmişə ora gedərən sevinirəm. Həm də oranın e, insanları həqiqətən qonaq pərvər, çox, çox istidirlər. Ona görə Lənkəranlılarla münasibətim yaxşıdır. Bütün Lənkəranlılarla mənim aram baş belədir. Belə də olmalıdır bəlkə. O Lənkəran astara zonası. Lənkəranlılar yaxşılıqları sevir. A <gülüyor> <gülüyor> Uzun illər başladım MMA-da. Mənim treynerim Daqistanlıdır da, əslən kumuq nəslidir ə e, Camaldadı Qurbanov Camal. Onun yanında Gladiator öz klubumuz var. Orda orda başladım. Elə oldu ki, e, elə idmançılar var, məsəl üçün bir şeyi ona 10 dəfə göstətsən götürməz. Amma elə idmançı var, bir dəfə göstədirsən tez götürür. Nə elə oldu ki, mən bir ilə çıxdım e, böyük liqada başladım vuruşmağa da. Yəni e. Necə böyük liqada uşaqlar var, lyubitiliski döyüşçülər, amma mənim lyubitiliski döyüşlərim yoxdu demək olar ki, hamısı bütün döyüşlərim professionaldır. Sərazı professional çıxıb döyüşmüşəm böyük böyük turnirdə, böyük liqada. Sonra təklif gəldi Fight Night-da dalaşmağa. Elə oldu ki, 2 ilə yəni yəni dayanmadan Fight Night-də 7 döyüş kəmərə kəmərə qədər gəlib çıxdım. Final döyüşündə mən udmuşam da. İndi məğlubiyyətimi bağlamışam, düzdür. İndi təzədən bir nömrəyəm. pretendente que me kəmərə namizədəm. İndi bu ah, 14-ü kəmərdir. 14-ü kəmərə namizəddir. Biz 3 nəfəri qalmışıq da, birsən də bir erməni vardı, Vartan o. Gedəndən sonra biz üçümüz qaldıq. İndi biz kəmər bizim üçümüzün arasında qalıb. İndi biz döyüşürük. Ha, indi ermənlərə getdi. O EYSA-ya getdi, qərə EYSA-da bu dəqiq qrampri keçirilir. Aha. O getdi EYSA-da qrampri vuruşma. Kəməri saxladı. Kəmər bu dəqiqə vakantdır elə bil ki, indi bizdən kim üç, üçümüzün arasında qaldı. Yəni. E, o kəməri qoyub çıxıb gedib də. Yəni qaydsa indi kəmərlə idin vuruşmalıdı, yəni. Yo, qaydsa o kəmərə vurusha bilməz. Gəl dəyüşdür üçün ki hə, gəlsinlər. Hə, bir hə dəyüşdükdən sonra kəmərə vuruşa bilər. Hı -hı. Ha, belə indi inşallah Allah deyən olsun. İyunun 14-nə hazırlaşıırıq. Məşq prosesləri özünü də görsən rifət yaxşı gedir. Bu dəqiqə biz də zbor gedir. Hazırlaşıırıq. Kaknekaqda da udmaq lazımdır əlbəttə. İnşallah. Yəni ki bu i̇nşallah. motivasiya, güclü motivasiyam var və Yüz motivasiya hələ maksimum <laughs> motivator var <laughs> inşallah. Yaxşı olar. Allah uğurlarımızı daimi eləsin. Hazırlaşırıq, əlimizdən gələni eləyirik. Sənə də çox sağ ol Rəfət. Yəni sayib çağırdın. Xoş oldu sənlə bir stol arxasında oturmağa. Belə də otururuq. Söz yox, amma belə indi hamısı görəcək. İnşallah Allah uğurlarımızı daimi eləsin. İnşallah. İnşallah. Deməli 7 dənə döş keçmişsən Fight Nights-da. Ondan qabaq bazov güləşsən. Deyirəm məsələn, istərsəm məsən danışanda məsələn deyirlər MMA-da mübarizəyə şahiddilirlər də məsələn güləş həll eləyir. Mən düzdür, o fikirlə razı deyiləm. Yəni bu günkü günləri o qədər güləşçi varkans ki, MMA-da döyüşür. Məsələn hansısa bir stoykada olan döyüşü olur. Nəsə bu, bu normal bir şeydir. Просто statistikaya baxanda belə formada deyirlər. Bu günkü günləri Həbib güləş güləşlə aparırsa, ondan qabaq Conor idi, şeydə Stoyka. stoykada idi məsələn. Düz. Conorun özü na qədər ə, o sən də dünən o güləşçiləri elə stolkada aparıb tutalım düzdürmü o da onlar da indi ayda məsələdə UFC-nin hası piknə gəlib çatmaq hər idmançıya qismət olan bir şey deyil yəni qıraxdan baxılmasın ki o hasandır da məsələn Conor kimdən isə döyüşübsə udubsa hasanlıqla onu yəni hasanlıq yox o döyüşdür sadəcə olaraq ola bilər moment tutsuzdurur onun məsələn şey sən özün öz döyüşlərində güləşçi olduğunə görə daha çox güləş usluğumna üstünə versək yoxsa e, zreli şeyə görə zreli şedilər göstərişə görə direk daha çox qan olsun filan yəni yoxsa həqiqətən LBX döyüşməyi xoşlayırsan mən güreş İnsanlar bu sözü biz bu sözü bilirlər deyə. Mən deyirəm də çox güləşsini, hamısı stoykala, stoykasın üstünə çıxdır. Yəni biraz niyə görə? Çünki biləndə UFC-də, başqa promotionlarda əksəriyyəti idmançıları götürürlər hansı ki stoykada döyüşür. Yəni bu bir dəcə döyüşün ə, ən ə, ə, məsələn bütün gecənin ən maraqlı döyüşünü də kim stoykada vuruşanlara verirlər. Ki məsələn də daha çox şənçəli olsun də, da da emo, emosiyaya görə. Çünki hamı pulu verir gəlir niyə? Döyüşə baxsınlar harda məsələn istəyirsə də. Yəni sən özünün, sən üsl üslubun. Bax, mən Fight Night-da döyüşürəm də, bilmirəm, bilirsən, bilmirsən, hardasa 5-6 ay bundan qabaq Fight Night-da güləşi yığışdırmışdı var. Bildinmi? Yo, yuxarı önə bir dəqiqə, orta sayını bir dəyə, bir, hə, bir dəyə salmışlar. Onu ha. da nəyə görə eləmişlər? Çünki e, o tam, tam yığışdırmamışlar, sox, yığışdırmamışlar. Yəni bax bir dəyə salmışlar. Sofetmançılar ki var, sıf güləçlər, stoykadan dalaşa bilmirlər deyə Yəxir partirdə tutursa, onlar uzanırlar da, hə. hə bu, Burada bir gəlir, bir raund gəlir. Kütlə gəlib döyüşə baxmağa, Hı. kütlə gəlib qan o, görməyə, döyüşə baxmağa, hə, baxmağa gəlməyib. Ona görə də hə, sən MMA vuruşursansə, gərək polibomu stoykadan. İndi elə MMA vuruşanlar var ki, güreşçiyə vermirlər. Yəni çox işləyirlər Zaxirtanı. Yəni güreşçi apara bilmir vaşı. MMA-nın güreşi ayrıdır, sırf güreşçi olmağın ayrıdır. Ayıqsı hə, da razlı güləşdilər bunlar. Dəc Həsəyin özü, Həbibin özü də tutalım da, orada məsələn döyüşəndə gözün görsən ki, axırıncı Maqreqer ilə döyüşdə də e, hamı dedi ki, güləşəcək, güləşəcək. Ancaq stoykada neçə dənə zərbə ona etdi. Yəni bir momentdə də Həbib Konor e, özünü itirdi. Belə o, yəni prosta axıra kimi apara bilmədi. Yəni orada göstərdi ki, mənim özümün stoykamın öz yerində. Həsəyin özü uzağa getməyi. Məhəçəvin özünü tutalım hams güləşçilərdirlər bunlar baxam nə ancaq ki baxız stolqaları stolqaları yəni normalda çox, yaxşı. çox yaxşıdılar stolqan olmalıdır əfət stolqan olmasın döyüşməyə döyüş göstərə, göstərə bilmirsən görürsən indi nokaut niyə güləşə bonus vermirlər nokauta bonus verirlər çünki nokaut ham, hamısının xoşuna gələn odur nokautdur aşırtdı 10000 bonus verirlər nə UFC vəbsə 50000 orada mən görmə sabişni verirlər Sabişin məcənnəmişəm söz. Açığı. Sabişin bonus düşürbəsabişinə görə. Nokautdan başqa döyüş, döyüş, zrəlişni, əgər döyüş zrəlişni, da. Zrəlişni ədüşür. Bir də nokautda məsələn tut. Sabişin də bilmirəm də o var yoxsa yoxdur. Mən işitməmişəm bildiyimə görə. Ancaq Ələbəy Xanlı maraqlı söhbətdir. Yoxdursa əlavə eləyəndə, yəni ən azından maraqlı <laughs> olsun da. <itma> <laughs> maraq Çünki axırıncı ə, bizim döyüşçülərimizdən ə, bir dənə Vüqarın Sabişini çox yadda qaldı. Yəni çox xoşuma gəldi ki, Vüqar arın elədigi son döyüşündə olan sabişini və həqiqətən də bəkimdə son illərdə illərdə olan ən gözəl sabişinlərdən biri idi. Ona görə Vüqarı bu buradan təbrik eləyirəm. Həqiqətən halal olsun. Çox maraqlı. Ona görə deyirəm ki, o nokaut kimi də bəzən subscriptionlarda çox gələşən qə subscriptionlar ona görə əlavə bonus verməyə dəyərdi. Bilmirəm, o qara verdilər, vermədilər. Ancaq mən təklif edərdim ki, orada Innov subscriptionı o həmin o gözəl subscriptiona qara bonus versinlər əlavə olaraq. Mehmançı da, məhmanın mehman, mehman, məhmanın mehman 100% bilmək ki, məhman legendadır. Mehmançı da, məhman 200% <laughs> e, bilmək ki, məhmanın nokautunu görə verdilər, vermədilər bilmirəm. Vermə o məhmandan soruşmaq lazımdır. Mehman verdilərsə nokauta görə, ancaq ki nokauta görə məhmana dəyərdi verməyə həqətə. Təzə mərhələ də səbirsən Vugar gözərlədi, e, nokaut isə mehman gözərlə. Hər iki idmançımıza uğurlar, Bunlar, halal olsun, fəxrlərimizsiz, həqiqətən əjdaha sus, əjdahadlar. Siz də onlara yer... baxıb, yəni motivasiya alırsınız da, stimullaşırsınız da, yəni konkret bir yerdə məşq edirik də, o şeyləri bir yerdə işləyirik. İnşallah mehman da, Vugar da, Tofiq də hamısı yəni Mən indi yarışa hazırlaşıram. Qabaqda ə, uşaqların da döyüşü var. Həm bir-birimizə dəstək oluruq, hazırlaşıırıq inşallah. Turalın da döyüşü var Turalın indi. Turalın da döyüşü i̇nşallah, var. İnşallah Turala da biz burdan uğurlar arzu edirik. Tural qardaşımız çox yaxşı oğlandı. Tural çox səmimi qardaşdır və inşallah ki mənə gəlir ki Tural axırıncı döyüşlərdə olan e, haqsızlıqlar, Tural axıra kimi döyüşən döyüşdə mə bilir və Emomanın ümumiyyətlə veterandır, hansı Tur ki bu insan ə, daha hamı da bilir ki, Turalın xarakteri necədir və Turalın döyüşdüyü döyüşçülər kimlər olub. Yəni biz zəhmət olmasa bir də onun da bir qeyd eləyək ki, döyüşçi heç vaxtı ə, ə, necə deyim, zəif döyüşçü seçmir özünə, həmişə də güclü döyüşçüləri veriblər ona qarşı. Hamı ilə də axıra kimi vuruşub, inşallah bu döyüşdə də Tural səndən qələbə gözləyir, inşallah. Sözümüz də sözdür. Yadıma gəlir dediyim söz, inşallah. Ona görə daş bu yaxınlarda sənin görüşəcəyinların köməylə sənə uğurlar arzu edirəm həqiqətən Allah əziyyətimizi yerdə İnşallah qalış. inşallah hər həm hə, Maqaya həm də hə, Turala da inşallah bu yaxınlarda döyüşəcəklər mütləq aynaçəs döyüşür Tural Tural iyul e, 4 iyulun 4-ü L-nin L-da L-da döyüşür onun 4-ü hardadır ES-dədir hə, hə, ES-dədir hə, ES-də döyüşürsə imkan olsa onun köməylinə gedərəm ondan da Allah qorsa yəni Tural da mənə yenə deyirəm ki hörmət elədiyim hörmət elədiyim idmançılardandır yəni həqiqətən o adam həm də həm idmançı kimi idmançı. Qardaşım, həm e, istər idmançı olsun, istər biznesmen olsun, mən ən birinci onun baxıram o insaniyyətinə. Yəni mənə elə gəlir ki, ya idmançı olar, olar, idmanda, ol, ya biznesmen ol, idmandad, sən kim ola bilərsən? Olimpiya çempionu ol, nə bilmək, beşqrat olimpiya çempionu, biznesdə milyonçulqunla, sən gör həmişə adam olasan. O insanlar var, bəzi adamlar var, həndə ki adam baxır, görür ki bir az artırar, artar, yəni yerişini itirir, hərəkətini itirir. Ancaq hələ fikirləşir ki, bu yaxşıdır da, yəni bunu bunu. Daha fikirləşmir ki, kənarda nə görsənir. Çünki hər şeyin sonu var. Yəttə sağlam bir şey ki, həm idmanda, hər şeyin sonu, həm bir, hər şeyin bir sonu var. Ancaq ki, o ki, sən insan kimi, bir adam kimi yaşamaq o məsələsi var, o hər adamda qismət olmur. Sadəcə bu günlər çox çətindir. İnsan hansı bir mövqeydən gəlir, bir mövqeyə çatır, imkanlaşır, tanınır, olunur. İstərsəm də başdır özünü göyün aparmağa. Başa düşdün? Kənardan danışanda da danışır elimdən, dindən, imamdan, məsələn, ancaq ki, baxırsan ki, danışığı birdi, ancaq hərəkəti başqadır. Başa düşdün? Yenə yəni, də deyirəm. Və onu da mən sənə ki, oturumlar hər bir adamla bağlı, onu mən sənə xırdalaya bilərəm. Bildiyin kimi də fikirlə başa düşdün. Yəni mən sözümü yenə gətirəm ki, sənin də inşallah Allahın köməyi ilə bir müəyyən bir vaxtdan sonra tanınmağın, o, yəni müəyyən bir vaxta gəlib çatanda, yəni o sənin o tanınmaqından başqa o pulun, yəni sənin indiman kimi dəyişməməli idi. Digər insan nə qədər deyir, deyir ağacın ağacı nə qədər bəri Bar çox olsa, o, o qədər, qədər aşağısal. Yəni təsvir olsun ki, bu məsələni hamı müzakirə eləyir. Amma heç kim əməllə. Və Allahi deyirəm sənə, hamı ondan danışır. <laughs> Təsəvvür elə də, baş başçı nə kimi 30 ton danışmağa? Başa, həmə danışırsən, adam geri sadə olmalıdı, adam geri səmmə olmalıdı, adam belə olmalı, adam qadamdan istifadə eləməməlidir, falan şey. Amma baxırsan ki, yoxdur, bunlar yenə bunu eləyirlər. Bu o deyil. Həmin o adam var, hansı ki danışır bu nəyi? Onu yenə onu, elə đi, elə o düzdür. Rüfət bax, mən dostlarıma da deyirəm, dostlar, qardaşlar. Da, <laughs> <laughs> də bunu imana bu yeri salgınan dedi ki lazım olan adamlar sözümü alacaq ellər də. Mən burada söz atmıram ha, mən sözümü deyirəm. Söz deyirəm. Mənim hə? fərqim nədir başqalarındakı? Mən sözü ki? sözü atmıram. Mən sözü deyirəm. Kim də özünə götürür, problem yoxdur da. Bu meydan, bu da deyir. Odri meydanı. Ha, elə problem yoxdur. Gəlsin, oturaq, oturaq söhbətimizi eləyək. Buyur. Rüfətbağ mən dostlar, qardaşa, yəni hər yanda deyirəm də. Deyirəm ki, mən idmançıyam. E, mən daimi idmançı deyirəm də. Sabah Elə bir zəda ola bilərəm ki, yəni karyerama son qoya bilərəm də. Bilsən də bizim şahmat oynamırıq də. Əməli bildiyin fx. döyüşürük. Göyünlə gəlməyə də deyil. Hə, hər şey ola bilər. Girdiyin rinqdə hər şey ola bilər də. Sən oradan sağa da çıxa bilərsən. Yəni iflic də çıxa bilərsən. Hər şey ola bilər. Buna görə mən deyirəm, mən zalda idmançıyam, rinqdə idmançıyam. Mən çöldə tamamilə başqa bir insanam. Dostla, qardaşla, yoldaşla. Ona görə də, yəni sadəlik yaxşıdır. Bir az sadə olmaq lazımdır. 100% qardaşım. Ya yəni, mən çöldə də idmançı olum, zalda da idmançı olum. Bizim yəni bizim o qədər idmançılarımız var bu günləri, sən çoxdular. Adların bir-bir çəkməyəcəm. Hamı dostlarımızdır. Yəni hamıda məsələn burdan hamiye salam deyirəm. O qədər bizim idmançılarımız var ki, hansı ki, o bizim layihəmizdə yaxşı şey. Hamısı da nümunə idirlər sadəliyi və hansı naliyyətərlərləsinlər, hansı dünyanın nə qədər, nə bilim, olimpiyada mükafatlandırılıblar. Ancaq görürsən ki, sadədirlər. Nə bilim, namazdadırlar. Yəni yaxşı nümunə olurlar. Onlardan ancaq bəziləri var ki, yəni burada başqa ölkələrdə istərsən -istə, məsəl populyarlıq o gətir, o yerə çıxarda ki, insan özünü göylərdə hiss elir özünü. Yəni qardaşım, göz xəstə yəni, yəni, hə, yəni, hə, xəstəliyinə, yəni ha, göz xəstəliyinə gələn yəni elə ki, öz qabağını görmür də, başa düşdü nə demisən? Ancaq birsə nə təlim məsələ. Danışanda başqa gözlə danışırlar. Ancaq əməlidə başqa cürdülər. Bir arxivini araşdırsan görsən necə başlayır bu idmançı. Kamera qabağında, hamı, kamera qabağında, hamı nəyə danışacaq? Yaxşılığını Yaxşılığın danışacaq. danışacaq. Kamera qabağında nə necə oturacaqdı ki, mən şairəm, oturacağam, mən beləyəm, mən beləyəm. Ancaq ki, kameradan kənarda baxırsan ki, bunun dedikləri ilə hərəkəti e, eyni, eyni gəlmir. Elə. Ona görə mən həmişə bütün idmançılara, bütün ümumiyyətlə insanlara məsləhətim ondan ibarət idi ki, sənin dediklərini danışdıqlarınla əməlin eyni olmalıdır. Bu gün sən danışırsan bir məsələdən ki, bunu belə eləyəcəm, belə eləyəcəm, ancaq əməldə tamamilə başqasan. Ona görə də sağ ol. Kimitsə o, yəni bu buların şərəfinə mahnı da qoydular. Ona görə 100%, xoğaz xoğaz. 100 mənim <laughs> məsləhətim, yəni normal insanlar hansı ki, uğur qazanmaq istəyirlərsə, uğurun yolu uğurda getmək üçün. Birincisi odur ki, dediyini eləməlsən. Ya dediyin kimi, dediyin danışdığından əməlin düz olmalıdır. Bir də ən vacibi davamlılıqdır. Bu günləri idmançılar da Yəni bütün insanlarda uğurun yolu davamlı olmağından söhbət gedir. Bu günləri insanlar nə isə başlayırlar, axıra kimi gətirib çıxardmırlar? Ortada hansı bir yola gətirib, yəni bu, yəni biraz da gəlsə, yəni uğur qazanmağa 1 santimetr qalıb he, bunu hansı ki bura çatır. O orada dayanırdı ya, dayanırdı ya. O gətirib uğuru, yəni o fin finishə gəlib çıxa bilmir. Ona görə məsləhətim odur ki, insanlara hansı işi başlayırlarsa axıra kimi getsinlər davamlı olsunlar çünki davamiyyət ancaq sizə uğur gətirə bilər. Səbir, davamiyyət, 100%, dözüm, xarakter. Sənin özün bana, məsələn bu günləri e, idmanla məşğulsan da, düzdürmü? Sən gülləşi niyə seçdin? Gülləşə niyə getdin? E, mən bilirsən, mən şun bildim, hə. E, bir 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 vaxtlar var idi gülləş idman növü çox belə Bir vaxtlardan indi, i̇ndi, indi də normal. İndi də elədir. Ha. Əvvəllər hamısı gülləşə çox üstünlük verirdi deyə. Bilsən, məndə də o şey çox yaxşı alınırdı. Gülləşməy. Yəni, mən Respubikanı güreşmişəm, Rəşidin turnirini güreşmişəm. Yəni elə olub ki, Avropaya zədə aparmaq istiblər. Üzə gəlib düşüb çatmışam əskərliyi vaxta məcburi çıxıb əskeriyə getmə ged gedəsi olmuşam. Yəni elə ə, dünya çempionlarımız var. Dünya çempionu var ki, onlarla da dəc güreşmişəm. Yəni öz dövrümüzdə də Respubikanı zadı güreşmişik. Kimlərlə güreşmişsən? ə, ində adları yadımdan çıxıb sözümə. Bax, qardaşım Orxan var. Orxan var. Orxan var. var yəni dünya e, Qocaqışlan e, da Orxan vardı, yəni. <laughs> orxan, orxan var, dünya 3-cüsü deyiməm, dünya 2-ncisidir. Bax, o Qocaqışlanla finala güreşmişəm Respubikada. Aha. Hacalıyevləm güreşməmişəm. Yox, Hacalıyevlə güreşməmişəm. Hacalıyeva buradan salamlar göndəririk. Hacalı bizim həqiqətən yaxşı qardaşlardandır. Yəni ibrət al alıcı idmançılarımızdandır və mən həmişə nə var, onu deyirəm. İnşallah ki. Gördüyü, ha ona görə soruşuram ki, qardaş görsən neçə yaşı var? Bu insan dayanmaq bilir. Diyam, ha Inşallah ona da. görə Dankt. burdan salam deyirik. Boşum güləş karyerasını bitirəndən sonra keçdi MMA-a. MMA-yə promoyna keçid etdin, düzdürmü? Yaxşı, idman idmanda olanda hansı idmançıya pərəstiş edirdin? Hansı idmançıdan yəni stimul alırdın? Yəni desən ki, yox deyənmərəm. Bəzi idmançılar var, soruşuram ki, o qardaşım, kimə baxmırsan? Kimə? Allah, heç kəs mə özüm özümə baxmışam, nə bilmən, nə etmişəm. Ancaq elə bir şey, yəni vaxtımızın idmançıları var idi, elə bir şey yoxdur axı məndə. Xəbib döyüşürdü, Konur döyüşürdü. Çox idmançılar vardı, amma yəni populyar. Sən onun amma baxırdın, baxmırsan bizim idmançılar. Bizim idmançılardan danışırsansə. Ha, bizim idmançılar fəxrlərimiz var, könəşnə. Tolqi idi, Nərimandı, Elnardı, Məhmandı, Vüqardı. Yəni bizim idmançılarımız çox da təbiəti yəni Turaldır. Yəni şey. Tural qardaşım Tural Asiyada döyüşür. Yəni o liqada yəni Tural döyüşəndə əli çoxu çoxu döyüşmürdələr. Çoxdanın idmançısıdır. Turala Turala mən həmişə balet eləmişəm. Yəni Duralın döyüşlərini həmişə baxmışam. Özüm döyüşməmişəm dəcə, yəni hələ döyüşə başlamamışdım dəcə. Yəni Tural Turalın döyüşlərinə mən baxırdım, Tofiqin döyüşlərinə baxırdım. Tofiqin ümumiyyətlə döyüşlərinə baxmamaq olmaz. Tofiq hansı döyüşü döyüşsə, çox Zrelichlə döyüşür. Mən dəcə sülf Zrelichlə dan söhbət getmişkən, mən et ki, nəsən ki, Maqreqer Maqreqer də Zrelichlə döyüşür. Tofiq ondan dala qalmır. O, tut sparring Habib ilə bağlı bütün verlişlərə danışırıq öz yerində, öz şeyində. Tofiqin öz döyüş texnikası var. Nərmanın özünün döyüş texnikası var. Nərman çox vunoslividir, hamı bunu bilir. Nərmanla döyüşmək çox çətindir. Nərmanın özü Nərmanla döyüşmək çox çətindir niyə? Çünki Nərman ə Nissanın bütün raundları döyüşlər qıraqdan baxan ala bilər ki, yorulub, ancaq buna bilmirəm sonradan axır-axırda da qoşulursa, sağ ol, e, Nərmandan necə danışdımsa telefonu saldı yerə. Nəsə mənim telefonum idi telefonu. o. Allah razı olsun. <laughs> İstəyirəm ki, ə, biz bir neçə döyüşündə olmuşuq Nərmanın canlı. Mən hamısının döyüşlərinə baxmışam. Prosta ki, qismət olub Nərmanın döyüşü tahir. <laughs> tahir. Tahir, Tahir, Tahir Abdullayev. <laughs> Zoma Tahir Abdullayev və Tahirə burdan salamlar göndərir. Tahir eşdə işte, Tahir Hakikaten ejdahadır. Tahir tankdı da. Ah evet, Tahir işte. <laughs> Ta Tahir ile Nermanın döyüşü yadımda. Yadımdadır. Orada neler oldusa, demeli Tahir döyüşdü. Tahir şükür Allah'a galib oldu. Sonraman Nərimanın döyüşünə ondan qabaq ki bir dənə döyüşə getmişdim. Zaurovla döyüşdə. Zaurov, Şeynalar. O döyüşün. həmin o çox belə e, emosional bir gün idi. Bir dənə verilişdə də demişdim ki, bir tərəfdən Nəriman, həbib dayanacaq, bir tərəfdə mən dayanacam. Elə də oldu. Yəni vizyonlaşdırmışdıq birinci ilk verilişdə. Sonra biz onun verilişdə kimlərlə verilişimiz var da, ona bir yerdə gedirik. Mən Nərimansız gedirəm. Sonra Nəriman deyirəm, Nəriman gedəcək, inşallah Şeynə ilə qaydadacaq, qələbə ilə qaydadacaq. Elə də necə planlaşdırmışıqsa, o oldu. şəkildə də oldu. İkinci tərəf getdi. Uru orada bu momentdə Tayr Abdullayev, Nərman burada biz Esnaf Bakıda dostlarım sağ olsunlar. Bir dənə yaxşı konfrans yerini etirdik. Bütün Azərbaycan onu danışdı ki, konfrensiyadan o da bizə uğurlu oldu. Yenə getdi 2 dənə döyüş, 2 qələbə. Səənə orada biz görüşdik, tanış olduq. Həmin o kadrlarda biz yayılmamışıq. O birliklə bağlı. Mən şey Nərman mə olsun bitirmək istəyirəm ki, Nərman kimlə döyüşdü? Həmin o döyüşlərdə də məsələn Mariflə döyüşdü, Zavrovla düzdür. Döyüşlər Zavrovla yenə ki, tez Yəni o bir onlaşdı. də maariflə aydın məsələdir. Maariflə də biraz bir az uzandı 2-ci raundda desən. Məsələ Kinci bağlandı, roundda, saxladılar. ancaq saxladılar. Ancaq ondan qabaqki döyüşləri olub ki, güləşçilərlə o bir danışırdı, güləşsən, güləşin yoxdur. Axırda başından vura-vura apardı. -vura Məsələn sırf vunoslivurtan söhbət gedir də o mən onu canlı görmüşəm ki yəni onun çox adam deyir ki onun gücü tərəfi nədir mənə sual verirəm ki onun gücü tərəfi onun vunoslivolmaqıdır o adamı elə yorur ki dəqiq də mən Nərimanla bir yerdə məşq edən insanam də yəni Nəriman mən özüm Nərimanla bir 5 ilə yaxın güləşmişəm ona görə mən bilirəm nə var nə yox bizim kadrlarımızda var verəş sorta amma ballıqdır yox heca hamballıqdır əziyyətə gəlsən xax ballıqdır Va le boy, va le boydan qaçır bax. Allahdan qaçır bax. Ən çuğallırdı ki Allahdan qaçırsan. İstərsə başlayıb rəqib rəqib biz niyə rəqiblə danışır? Rəqib bizlə danışsın. Duragibina yani duragibina danışırıq söhbətiniz Ələfatəcəm. Bir axşamdan danışırıq biz belə belə yuxarıdan baxmıq, aşağıdan baxmıq, nə bilim, nə edim? Mənnə yuxarıdan hə, baxıram. Mənnə yuxarıdan baxıram da lə lə baxam, aşağıdan baxıram. Mən normal baxıram, bax belə. Başa düşdün? Yəni ki, insanla e eyni eyni ki, balaca olsa, balaca deyə normal baxacağam. Sən belə həmə necə dessə o, eyni, o şəkildə. Həmidə məsləhət görürəm ki, el olsunlar. Yəni yuxarıdan aşağı, yuxarıdan podyomda kransatsan, qalxırsan, düşürsən aşağı, nəsə <ad densi of faith> İnsan gəli normalda olmalıdır da, başa düşdünüz necə? Kran kran kimi qalxıb düşməməlidir. Mən bu İçin. söhbətləri edirəm, bəzi adamlar var da, indi ümumi tanıdığım, tanımadığım söhbət getmir, e, tanımadıqlarım da var. Sadəcə mən deyirəm, sözü kimnə desə, o tutsundu dediklərimi də, başa düşdünüz? Yəni bu hamıya aittir. Fikri başa düşürsə, kimi də sözü var, problem yoxdur da, məkanım hardadır, nömrəmi hamı bilir. Nə bilim, səhifələrim var, gəlsinlər içindəki qardaşım, mən həyatda podyomlu ekran rolunu oynayıram. Mənim ekran qılanam da mən qalxıb düşürəm. Onla bağlı məniyə nəsədirsən, başa düşdün üzüm. Problem yoxdur, gəlsinlər. Buyur mənim qardaşım. Büyün, mən Bizim sponsorumuz Kofena bağlı. Yes, <laughs> Kofena qatmışsanız da burada. Yəma <laughs> enerjisi. Enerji də şeydən gəlmişəmi? Radiodan. Rəqibindən danışmağım, qardaşım. Rəqibimlə, rəqibimlə çoxdan tanışam sözündə. Tanışsan? Yaxşı o, bil sən bir kart... Özüncə qrupunu bir adamla çaq, Yo, bir kartda sən... vuruşmuşuq. Bu elə bir şey bu Erməni ilə. Vuru... Sənə yaşdır bu desən. Bu yaşdır 25-20. 20-dən sənlə yaşdır ha. Belə rəqibim elə bir Sochi-də mən döyüşdüm. Bunlar da soqlavnı boydalaşdılar o Vartanla. Dö kəmərə də alaşdılar. Məndə kamera namizəddə alaşdı. Elə bir ki, mən utsaydım. O Vartan bu yaxınlarda qalib oldu desən. Vartan Vartan hansı, hansı bir ES-dən başqadır, s döyüşdü? Fight Night-də döyüşürdü də ES-yə qədər. Aha. Yo, yo, Fight Night-də desən, axırıncı döyüşünü udmuşdur da desən. Aha. Kəmərini qorudu, Aha. saxladı, getdi. Ha, ha, Vartan. E, i̇ndi də <laughs> şeydə, farsyədə şey çıxmır, nəşədilə çıxmır bu Vartan. Yo, çıxmır. Orada çıxmayıb. Və yaxşı, danış. O əslən tay ta, tayskiboksdan gəlib. Çoxtandır da e, bu Xəbibin Osman yox, Umar dərcə Fight Night-da vuruşanda, bunlar bir yerdə vuruşublar orada Fight Night-da. O vaxt çoxdan idmançısıdı, Ali ilə vuruşanda, Jalqadla vuruşanda UFC-də döyüşən uşaqlardı bu dəqiqə. Çoxdan döyüşçüsü də, yəni. İndi də bunlar döyüşəndən sonra Vartan bunu uddu, kəməri götürdü həmən mən də uddum, çıxdım finala. Hı -hı. Elə bir ki, finala çıxandan sonra bir döyüşdə keçirməli idim, kəmərə vurulmalı idim. Elə oldu ki, finalda ududum. Uzandı. Mən, mən bir nəsə gedib, düzdür, o döyüşü danışmazlar, yəni şey eləməzlər. Amma proqrsə mən o əlifələri sənə tanışıdım uşaq biz ondan qabaqsa tanış olmuşdu Moskvada, ondan sonra sən döyüşün oldu, döyüşdə ududun. Sən bir də min görə xəstə-xəstə çıxmışdın. Və həm də ki xəstə olmaqdan başqa da istəmədin döyüşü atkaz eləsən, çünki birsüz necədir, çox adamlar onu bilmir idmanda. İdmancı 2 ay, 3 ay hazırlanır və axırda da gəlir deyir ki, mən nə bilim, döyüşdən çıxıram, slivatsa deyirlər də de ona. Mən iş, o döyüş döyüşməyəcəm, istəmirəm döyüşüb. O qarşıda olan idmançı həqiqətən pis təsir eləyir ki, mən axı məşq eləyirəm. Ona görə elidmançılar var ki, səbəb axtarlarlar döyüşdən çıxmaq üçün, ancaq ki, sən xəstə ola ola döyüşdən yəni çıxmadın, ancaq döyüşdən çıxa bilərdin. Bəsində çıxmalı idin. Təklif elədilər ki, döyüşü. Hə, o halda döyüşmədə, yəni əslində çıxmalı idin. Postoq qədər özünə rahat idin ki, yəni belə. Həm rahat idim, həm də bilirsən, ədə 2 ayız burada idim Daqıstan'da da. Yəni dayanmadan məşq elirdim 2 ay. Həm əziyyətimə hayıflıyam gəldi necə deyirlər. İstəmədim əziyyətim belə boş qalsın. Çünki ə, hər dəfə döyüşə hazırlaşanda elə bir ki, orqanizmimdə, sənin orqanizmim getdikcə zəifləyir. Hər dəfə hazırlaşırsan, ves atırsan, mənim də xəstəliyim gəldi, düşdü bu vesaqonkada oldu. Elə bir ki, Bədənimdə frunkul çıxdı, qızdırmam oldu, halsızlıq verdi mənə. Döüşə çıxanda da öskürürdüm. Həm də mən belə overeninliyi vardı ki, o uşağa odacamdı. Mən bilirdim ki, ondan güclüyəm. Nə ola oldu ki, çəki atandan sonra, çəki atdım, ondan sonra başa düşdüm ki, bədənimdə vəstanovleniya getmir. Çəkim qalxmır, yeyirəm, yeyirəm, müəyyən şeylər edirəm, çəkim qalxmır. Yenə də döyüşdüm, xarakterimi göstərdim, 3 raund döyüşdüm, zireyləşni döyüş, gecənin döyüşünü verdilər. Keçən döyüşmərənlər bir sözdə əlavə pul verirlər də. O e, uduzduq, gecə... amma yenə kiçik kimi uduzduq. Axıra qədər axıra döyüşdün ha? Keçən e, döyüşü verə bilirsə, yəni e, artıq məğlubiyyətimi də ondan sonra bağlamışam. E, necə deyirlər, o 8-0-dan sonra məğlubiyyətin tamını da bilirəm nədir. Artıq o tamı bir də bilmək istəmirəm. <laughs> necə deyirlər, daha uduzmaq istəmirəm. İnşallah ki uduzmaram. İnşallah. Uduzma uduz müəmmədir. Yox, o uduzma uduzmaq e, idmanda hər şey olur həyatda. Əlbəttə. Yəni sən deyə bilməzsən ki, məsələn bu günləri tək-tək tək, -tək, -tək dü idmançılar var ki, hansı ki 0-lan məsələn bağlayıblar Həbib kimi, Mayweather kimi, yəni tanıdığımız idmançılarımız var, ancaq ki bu tək dü alanlardır. Tyson özü də vaxtı-kən uduzub. <laughs> məsələn, nə bilim Holyfield-in özü də İstar Konurun öz olsun. Üstər, yəni bütün idmançıların, demək olar ki, 99% yə yəni, məğlubiyyətlə rastlaşıblar. Rətk ola bilər, ola bilər ki, sa bir saylı idmançılar var ki, hətta ki 0-nı. O da necə? Onlar da ağılla, yəni bu u görüblər ki, u bir az da keçsələr məğlub ola bilərlər. Vaxtında, vaxtında aralaşıblar, karyerasını saxlayıblar. Yəni nəfslərini saxlaya biliblər də, yəni başa görsən, bu da idmanın özü bir nəfis Əlbəttin, bir şeydir. Bir Ona şey. görə vaxtında hər şeyin vaxtında həllənməli lazım. Yəni, məğlub olmaq da sənin ə elə bir şey daha da güclü da bir outputdur 100%. Ə, qarşıda gələn də fəzələşəndə bilirsən o nəyi necə eləməli lazımdır. Bunu eləsən, yəni ə, hər şeydə bir output götürürsən. Uduzu, <laughs> uduzu, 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 bənək məğlubiyyətlərindən axırda da hansı bir gəlib mövqeyə çatıblar. Orda da o həmin o potensialı göstərib udub çempion olublar və bu gündə kimi də onlardan danışırlar da. Yəni söhbət gəlmir ki, sən sıfırdan başlamalısan, yaxud da nə bilim, yəni söhbət davamlılıqdan. Bir az necə qeyd elədiyi isə biz insan geri özlərində işləsin, nəticə əldə etsin. Bizim dostumuz var Rəfiq Hüseynov güllaş kimi bizim motivatorda da, da fəxrizlidir. Bu insan dünyada çempion olub, Avropa çempionu olub. Yəni çox çoxlu nailiyyətlər olub. Ancaq ki, əsas nailiyyətləri o insanın Olimpiya 1-ci medalı, medalıdı, dünya çempionu olmaq, Avropa, yəni təkrarlı. Bir il ərzində bu insan bütün o əlavə olaraq bütün o o bütün ölkələrində indi harda çıxış elədi, oradan medalla qayıtdı. 34 yaşında Yenə yəni, 30-35 yaşında bu insanı tanıyırdılar, ancaq ki həmin ərəfədə olimpiya birinci məçi, dünyanın çempionu. O söz var ay, dünya çempion oldum ata. Yəni məsələn, o insan daha çox 34 yaşında daha çox istərsəm də tanındı. Yəni söhbət nəyə gətirib çıxarır ki, insanın əzmkarlığı, axıra kimi getməyi bugünkü nəticəni verdi. Bəyəq dedin də. Davamlıq, təvammlıq, səbir, xarakter. Bəyən idmanda kimlər odur? Qalanlar odur. Düzdür? Düz hədis elədir. Daha axıra qədər getmək lazımdır. Yəni ən azından özündə bilirsən ki, bu işi mən axıra qədər getdim. Yəni səndə alınmasa da bilirsən ki, içində özün özündən fəxr edə bilirsən ki, sən axıra qədər getmisən. İndi müyayən səbəblərə görə səndə bəlkə alınıb, y alınmayıb. Düz razıyam. Bu da Allahın işidir də, ya Düzdür. Allah verir. Hətta insan həmişə hansı bir e, necə deyim, e, e, haqsızlıqlarla rastlaşır ee olur da məsələn həm məndə də olur hamıda olur da rastlaşdığın haqsızlıq sənə qarşı. Yəni də sən istər bu 7 döyüşün hansındasansa, düzdür, əksəriyyətinin qalibinin neçə neç rekordunda şeydi səni? 8-1 idi bir məğlubiyyəti. Təəssürdürlər ki, mən Maskada olanda məndələk bir oğlan var orada. Həmin oğlan açıq belə göy rəngi geyinmişdi, ağ şalvar daydı da, hə. Yəni, Yağınaşdı ki, bəs bu 7-0-dır. Onda ə, biz oturduq, bizim videomuzda var. Nərman, sən, mən, Tahir oturduq və dedi ki, Fight Nights-ı biz burada Azərbaycanlılar Fight Nights-ı elə alıb da. Tahir də qalib oldu. Sən də 7-0-da idin. Kəlmə kəmərə vurışmalı idin. Orda bizim videomuzda var hamımız bir yerdə. Hə, mən gün əslində mən də döyüşməli idim. O rəqib tram aldığına görə döyüşü saxladılar gələn aya. Bax məndə də o həmin situasiya oldu, amma mən saxlamadım, bildinmi? Super. O, o Kamilin e, Kamil Qacıyımın e, şey Məvsuiyəki, o bilir ki, Nərmanın padşahlığına nə qədərdi Moskvada, e, Tahirin padşahlığına qədərdi. İ e plus sən də o e, Vasxədə, Şehzadə dillərdə, Fight Nights-da, həm də sən Zrelishin döyüş meydan başqa da sən xar Xarizmon var orda. Yəni danışırsan, yəni show yaradırsan, yəni o indi inşallah ayın 14-ü Kamillə münasibətimiz yaxşıdır, yəni şəxsi tanışlığımız var. Gözdə günən inşallah gəlirik, gəlirik. motivatorla. <laughs> Onu da bir dənə əlavə eləyün ki, e, inşallah biz mən keçən dəfə Kamillə gəldim, tanış oldum. Sonra e, Emil dostumuz var burdan salam göndərir. Sherlock, Sherlock. Sherlock. Holmes şirkətinə hər oldu ki onun çəkilişə gedəndə tamamilə çağıran deyə ki, tanıyıram bəs. Hətta bir ara məsələn mövzumuz gətirdi ki, onun köməkçisi ilə mə görüşümüz oldu çöldə. Emil mən Fight Nights-ı Azərbaycan da keçirmək üçün Nərmanın döyüşünü, kəmərin həm ola kəmər demişəm, part qırmışdım. Kəmərin burada zəhitası barədə söhbət keçəsək, Fight Nights burada Yəni danışıqlar getdi, hətta məndən də danışdılar, danışdıq, düzü bir problem yoxdur ki, yəni o nəsə bir dan başlayaq kimi nəsə o, bir şey olsun. İnşallah da gələcəkdə niyə də olmasın ki, həqiqətən məqsəd nə idi? Nərman, Tahir, sən Fight Nations-ı zəbt etmişdiz, doğrudur da. Konkret və o, o gün də məqsəd oydu, səni də buraxsınlar üçüncü döyüş kimi. Elə də o həmin gün partlatdı tayırla Nərman, sən də döyüşün orada olsaydın gör nə olardı da indi. E, hər yer azərbaycanlılar, hər yəni dəstək yəni, çox super idi. <laughs> Yaxşı, yani, mən o günə qədər elə bir dəstəy görməmişdim həqiqətən. Fight Night-da o qədər, yəni Azərbaycanlı görməmişdim. Özüm də həqiqətən şokda idim dedim. Hə, hamırdı izdə. Qardaş, təsəvvür et, Van Dam gəlmişdi. Steven Seagal orada idi. Zabit Çəmədov orada idi. Yəni daha da çox kimlər yox idi orada. Yəni düzdür, onlar əlbəttə ki, Van Dam, Steven Seagal-dat bizimkilər deyil. Yəni mən tanımış simalardan danışıram ki, kimlər ki, ə, şeyin özü hamı oradadır. Hamı oradadır. Bütün bu MMA döyüşçüləri, əsas Məndən Steven Seagal Zərfət deyirəm. Vandan desən kim hansı döyüşə gəlmişdi də? Kimsə döyüşünə. Yemilyanın kimi döyüşünə gəlmişdi. Rusiya. Yemilyanın kimi də şeyin Putinə e bir yerdə otmuşdu. Yemilyankada desən, düzdür, ha. Yəni bura deməsəm ki, döyüşdə. Deyirəm ki, görəm Vandandan Fight Nightdə nə işi var? Sən elə bilən Fight Nightə gəlib, yəni namuşdur. Yox, yerə gəlməsin mənim qardaşım. Yəni bu belə də bir şey deyil ki, nəsə belə bir şey. Tibolada bizdən Azərbaycanla sıx münasibətdədir. Bəkim nədirsən, bəlkə dəvət elədik. Ha, yəni ki, bu Van'dan uzaqda deyil, Van'dan bizim yanımızdadır. Yəni vaxt gələcək inşallah bizim motivatorun təşkil etdiyi tədbirlərə. İnan mənə ki, mən burada qeyd edirəm ki, motivatorun təşkil etdiyi tədbirə Allah qoysa, mən bilsəm nəsə vizyonlaşdırıramsa O məsələ məndə alınır. Prosa elə-belə də prosa deyirəm görə alınacaq, alınmayacaq. Vandam axı gəzir axı ölkələrdə. İnşallah Çimbolda da bu ölkələrlə şey şey sıx birliyi var deyə mən deyirəm, Motivator inşallah bu yaxınlarda döyüş liqası yaradır, eksklüziv olaraq indi qeyd edirəm. Deməyim çox yerdə qeyd eləmişdi. Prosa bu yaxınlarda gözləyin, çox toq, çox idmançı da gözləyir. İnşallah liqamız elə inkişaf eləyəcək ki, Vandam da gələcək. Niyə gəlməsin ki? Burdan Vandama salamlar göndərirəm. Nə isə Çimbolda o biz düzümü olsun ki, Azərbaycanla o şey məhkumlu var da. Hey Yusif. İstəli də Vandam kəndi görmüsən də orada e, i̇şte, mən <laughs> <şey şey şey. gülüyor> <laughs> <laughs> <meleken. gülüyor> daha şəkillər fandam kənd. Ha fandan. Biləsənsən Vandam kəndidir. Bax mənim Bilirdin sən elə kənd var. Bilmirdim. İndi eşitdin? İndi eşitdim. Ay bir də bu şəkildən göstər Vandam kəndinin şəkillərini. Orda fandamın şupaqatda olan şəkillərini. Mən şərh edəsəm ki mənim <laughs> Tovuzdan 2 dənə tanışım var. Birinin adı Rembodu, birinin adı Vandam. Gəl olardı, çəkiliş eləyəy olarla. O Remboda və əsl adları elədir. Bax bunu bir dənə qeyd elə. Özümdə. Yəni bu, bu məsələn, qeyd elə. Rembo ilə Vandamı da şey eləyirsən, taqəliyirsən də. Tovuz, Tovuz şəhrindəndidilər. Yəni tanış, yaxınlarımızdı həqiqətən. Yəni mən Vandamı gətirəndə, inşallah Vandamla gəlirəm. Üzdə, yəni şəxsiyyət vəsiqəsində Vandam yazılıb. Hə. Top, məsələ qulağa sə bir də. İşdə Tovuzdandılar. Heç danışım sənə. Deməli bu Vandam gedir banka pul çıxartmağa. Baxırlar, sənədə görürlər ki, Vandam Tillərə qardaşım Rembo, başdıqlar zarafatdan. Düyrə var qardaşım Rembo. İstən Rembo-nu çağırırıq. Zəng gedir Rembo-nu çağırır. Bu kişi, kişi qardaşı, iki qardaş, biri Rembo-dan, biri Van-dan. Ceksan yoxdur. Ceksan yoxdur. Dəyə gələcək olsun. O da məllar məni dəvət eləyəcəm inşallah. Görün də Azərbaycanda tovuqlar. Vladivostokdadılar bu dəyə. İndi orda onlar Van-damla Rembo-ya salam göndəririk. Ceksan-a da inşallah ki Ceksan-la tanış olaraq qovlanıb gəməliyik. Maraqlıdır, maraqlıdır. Yəni dəvət edir, bəki Vandanın mümkün onların Rainbow-nunlarına baxan olub. Yəni bu uşaqlar olandan sonra birinin adı Vandan, birinin adı Rainbow. İ e, konkret belə adamlar. Konkret belə şəxslər də, yəni Vandan. Normal sənin deyim ki, onlara o söhbət, o ad məsələsi var. Mən 100% çox yerə kömək eləyib. Məsələn, mən 100% deyirəm ki, bu insanlar lobo yerdə hörmət eləyirlər bu, bu Vandanı, Kharkorda vanda çağırmaq istəyirdilər bu iki qardaşı ki, yəni Döyüşdürlər bu? Ha, bu bir Wandam döyüşçüsüdür. Yəni döyüşmək istəyirəm amma da yəni məşq eləyir bu dəqiqə döyüşmək istəyir. Bəlkə də indi qabaqda döyüş olacaq. Birinci döyüşə çıxacaq. Yə... Ona biz əlaqə çıxarıq. Biz, biz Rusya Massivator adından Vandom döyüşərlər. Bax görsən mən bixslə deyirdim Vandom gələcək. İnanmırdınız. Mən bu Vandomu deyirdim. Hə. Həm o biri Vandom gəlməsənsə ancaq bunu gətərərik. Yaxşı. Yəni o yə... mən deyirəm o insan vizuallaşdırır nə isə istərsəmiz gətmir. Görsən Vandomu deyirik, Vandom istəli istəli Rambo da gəlir. Rambo da gəlir. gəlir. Lazım olsa Rambonu da çağıraq. Ayın hə. 14-ü döyüşdü ondan onları... qabaqki döyüşü qələbə ilə bağlamısan. Bu Bağlamış günləri kimlərlə məşq edirsən? Bugün... Məşqi kimdir? Necə proses keçirir? Necə, gedir, necə razısan, narazısan? Özünü necə hiss edirsən? Rəqiblə Məş... bağlı bildim dostsuz münasibət var ortada. Güclü tərəfi, zəif tərəfi istəyirəm bu barədə bir az danışasan. Rəqiblə dost deyilik, rəqibik. E, nə salam? Yəni nə demək istəyirəm? Belə tanışlıq var münasibət. Belə tanışdıq. O da bir bir liq, bir liqada döyüşdüyümüzə görə, bir kartda döyüşməyimizə görə bir-birimizi tanıyırıq. E, Rekordunadı. Rekordu 10 döyüşü var, 2 məğlubiyyəti var. Rəqib ciddi rəqibdir. Ona görə mən də ciddi yanaşıram məşq proseslərimə. Bu indi də kimsənin ən ciddi rəqibimdir ha? Yaxşı nədir? Bundan yəni güc yəni dinə məna da. Düzdür, bundan demirəm, aşağılamıram kimsə orda. Ancaq ki bu ciddilərindən biridir, yəni. Uduzduğum rəqib bundan da belə treynerim baxış cəhətindən bundan güclüdür. Sənin dostluğun üçün budur uduzuram. Qəsdə qəsdəli üstə. Bəli, bəli. Məşq prosesləri ciddi gedir, ciddi yanaşıram. Ruslan müəllimin yanında məşq edirəm, bir də Ramil müəllimin yanında məşq edirəm. Qəhrəman müəllim də var, kim ki kömək eləyir. Məşqlərimiz yaxşı gedir, narazılığım yox, yoxdur. Məşq yoldaşlarımın da əməyi çox düz üstümdə. Köməkliklər bu hamımızın qələbəsidir də. Yəni o Kəmər Azərbaycana gəlsə, yəni dan Azərbaycan bundan sevinəcək. Mən də görə inşallah Allah həzərsiniz yerdə bu. Başladıq məcbat da sevinəcək ki, motivator Kəmal qəbul etsə. 90%, 90%. İnşallah. İnşallah motivator burada, yəni indi başlamışıq. İnşallah bu uğurlu olar. Yəni bu Kəmalin mən məqsədi. Mənim məktəbim biləsən əslində. Mənim məktəbim istəyirəm qeyd eləyəsiz də. Mənim məqsədim odur ki, biz inşallah ki, bu bu döyüş liqasını düz çətindir. Bilsən mən deyirəm de, deyim deməy eləmək. Mənim indi hazırda bu qədər layihələrimiz var bu bizim. Efirlərimiz var, bizim media layihələrimiz var. Hansı ki, kids-la bağlı, women-la bağlı üstəlik döyüş liqası, hansı ki, çox idmançılar məni görəndə deyirlər, "Qardaş nə vaxt eləyəcənsən? Biz səni gözləyirik." Və çox insanlar var ki, hansı ki, klubları var, nə isə məni birgə istəyirlərləsinlər. Bu sırf bu biz bu döyüş liqası. O ya olacaq smeshen, həm ayaqüstə, həm belə, həm yəni smeshen olacaq, yəni qarışıq liqa olacaq. olacaq hardcore fəslf formatında YouTube layihəsi olacaq. YouTube. Hansı ki, biz orada idmançıların mediyasını artıracağıq və məqsəd nədir? Burada olan idmançılar, hansı ki, burada kəmər qal qalib olacaqlar, qram pri qalib olacaqlar. Biz göndərəcəyik Rusiya'nın diviziyalarından, hansı ki, bu günkü gün orada Uşaqlar artıq istərən qədər artıblar və Motivator adından orada çıxış eləyəcəklər. Və orada olan bizim dostlarımız var ki, Emil Noqruzovdur, Ələsəddiddir, bütün o idmançılar Afiqdir. Afiq bu yaxınlarda inşallah veriləşin hazırlanır. Afiqin, axı Afiq Yakubun özüdür, hansı ki, bu günləri media prostranstva da orada yaxşı çıxış eləyirlər. Çox idmançılarımız var, hamımız salam göndərirəm. Məqsəd odur ki, orada Motivator adı ilə çıxış eləsinlər. Yəni Azərbaycanı təmsil edən bayrağla inşallah orada məqsəd olaraq Motivator adı ilə də çıxış eləsinlər. Burda olan idmançılarımız necəki sən bizi də orada e, təmsil edəcəsən. E, onlar da bizi təmsil eləsinlər. Eləsin, həm bizim liqamızı, həm də klubumuzu. Nə tərf fikirdi? Yaxşı fikirdir. Yaxşı fikirdir. Komentlərdə fikirlərinizi fikirlər yazın. İdmançılar ə, Azərbaycanda çoxdu idmançılar da. Yəni həm liqa açılacaq idmançılar özlərini göstərə biləcək, döyüşə biləcək, həm qazanacaqlar. Hı. Yəni Azərbaycanda azdır da, çox azdır liqalar. Çox yaxşı fikirdir. İnşallah uğururlar. Mən sizi də dəstəkləyirəm sənə. Mən səninlə müqaviləni bağlayıram niyə? Həm sən yaxşı idmançısan, bu idmançıdan qabaq mənim xüsusi olaraq sənə hörmətim var niyə? Bir adam kimi, bir insan kimi, bir dost kimi. Biz səni çoxdan tanışıq. Siz necə 2 ilə yaxındardasınız? Ancaq ortaq dostumuz var, Sərxan. Ona da buradan salam göndərirəm Sərxan, Həm, salam hansı ki, mən gəldim çıxdım, bura, ə, gəldim, çıxdım bura, gəldim, çıxdım bura. Mən biz araşırıq, vaxt olan kimi görüşürük. Mən əskər yoldaşım da özü də Lənkəranlandı, onu da qeyd eləyək. Və görüş, mənim yığdı qardaşım, bəs belə-belə olan o falan kəs, dünən məni tanıyıram. Bəs dostumuzdur, yaxın, yəni sonra görüşdüyü səndən, yəni görüşümüz oldu və o da bir səbəbkar kimi oldu ortadakı. Ki, Bügünkü günləri həm necə deyim, mən səni tanıyırdım, ancaq ki, əskər yoldaşımın qohumu olmağın, dostu olmağın, o daha da insani istəməsi etibarı daha da etibar artırır. Mən nəticə nisbəti ilə hal-hazırda bir yerdəyik. Ona görə də inşallah bizim işlərimizdə, bizim e, uğurlarımız, ə, ən vacib olan bizim irəli irəlidən vaxtlarda cansallıqdır qardaşım. Travmasız olasan, yəni birimizə dəstək olacağıq, birimizə yəni çin çinə vuruşacağıq. Mənim də çin çinə incə vuruşuram, sən mənim bilirlər ki, mən gedəndə axıra kimi gedirəm. Hamı bilir ki, mən axıra kimi gedirəm, ancaq ki təsir olsun ki, axıra kimi gedən yanımda olmur. Başa düşəyəni, e, yolumuz e, inşallah bel olsun ki, axıra kimi gedək. Bu günləri yenə də davamiyyət, axıra kimi getmək, o hər adam onu başa düşmür də, yəni o hər adamlıq da deyil də. Nu mən yenə də heç kəsə fikir vermirəm, heç kəsə baxmıram. Hələ özdə yolumu davam elirəm. E, kim oldu, olmadı fərq etməz. Mənim bir fikrim var, bir e, ideyam var, bir vizyonum var. Ona görə ona doğru da gedirik. Motivator olaraq, kanal olaraq həmişə inkişaf edirik və bu günkü günləri sən kimi idmançılar bizim gücümüzə güc qatacaqsa inşallah ki 100% bilirəm ki yaxşı olacaq. O layihə gəlir də, o fikirləşdiyin layihə. İnşallah sən də o layihənin içindəsən. Xeyirli uğurlu olsun. Müqaviləmizi bağlaya bilərik. Sən də inşallah ayın 14-ü, sənə də mənə də uğurlar. Çünki uşaqlar ayın 14-ü Fight Nights-a gedirik. Fight Nights-i dağıdmağa gedirik. Bax burada deyirəm sizə. Deyirəm ki inşallah ayın 14-ü gedirik. Five Knights-a mağa ilə qalib olub qayıtmaq. Və gördün problem nəsiz düz getmir, özüm gələcəm, Brim qabaq deyirəm sənə. Sən tayırın, sən tayırın dəişini görməsən, açıram onu deyəmirəm ki, ha qələbə bizimdir. Elə şey indənə kimi tarixdə olmayıb ki, dəiş gedə-gedə, dəiş hazır, o kleskaları sıxışdırmaq lazımdır. Ə, hə, onu inşallah eləyəcək. O Elmir çəkmişdi özü də. Hə, həmin o kadrı da qoyasız burada. Mütləq o açıram deyirəm ki, ha qələbə Qaləbə bizimdir, bizimdir. qafını da bağlayıram. Hə. Ə, yəni o effekti, yəni nəticələrini biz gördük, inşallah. i̇nşallah. Ayın 14-də də inşallah qələbə bizim olacaq. 100%. Aeroportda da yəni insanlar vardı, ansız ki bizi qarşılayacaqlar. Yəni adam çox olacaq, inşallah, inşallah. Çünki biz müqaviləni gətiririk, müqaviləni bağlayırıq. Müqaviləni bağlayırıq, nörlürük və ancaq nə hərəkət. Sö qardaşım, xeyirli olsun. İnşallah. İnşallah xeyir olsun qardaşım. Allah qələbə nəsib eləyə. İnşallah. İşlərimiz daimi olar inşallah. İnşallah. Belousov qardaş. İnşallah mənimlə gəlir ki, bu həm öz adını, həm də ki bu motivator adını layiqincə təmsil edəcəksən. Bizcə təmsil edərik. Və gənc idmançılarımıza nümunə olacaksan Əsas odur. Dügünkü gün idman və özün qeyd etdin kimi idmandan sonra necə olduğun o çox vacib olan bir faktordur. Mənailə gəlki nümunəvi bir idmançı kimi həm motivatorun təmsilçisi olacaqsan, həm də bizim Azərbaycanımızın bayrağını bütün turnirlərdə, bütün yarışlarda inşallah ki, adva layiq qaldıracaqsan inşallah. inşallah. Fərhət, əlimizdən gələni eləyərik. İnşallah. Dayanma Güc olmaz. bir yerdədir, birlikdədir. İnşallah ki, Gələlə. davam edəyərik bu, bu səhifəmizə e, ora baxıram. Səhifəmizə abunə olun. Niyə görə deyirəm ki, çünki bizim kimi çox böyük bir motivasiyadır. Adımıza layiq formatda. Çünki e, bütün sosial şəbəkələr e, çox insanlar bizə abunə olmadan baxır. Ona görə də yəni sizlik bir şey yoxdur. Yəni abone. bu çə, çətin bir şey yoxdur. İdmançılar çox, edmansılar, çox idmançılar var, bizə abunə olmadan, olmadan baxır. Çox biznesmenlər var, bizdə abunə. Xahiş edirəm, yəni burada yəni heç kəsdən biz bu layihəyə görə pul istəmirib, bir şey istəmirik. Sadəcə öz motivasiyamız artsın deyə Orda heç bir çətin bir şey yoxdur. Bir dəfə like, elə, like bir elə. elə, bir dəfə də dəstək olmaq üçün kanalımıza abunə olğun. İnşallah. Biz motivatoru izləməyə davam edin. Komentariyə də yaza bilərsən. Komentariyə yazınızı yazırsınız, yəni biz oxuyuruq. Yəni biz orada oxuyanları görəndə həqiqətən, yəni o adamda sistem oldu. Qırağdan baxan elə-belə fikirləşir, ancaq ki həqiqətən kommentdir, o hər şey hər o sistem oldu. Bəttə. Yəni biz oxuyuruq onları. Elə bilmirsiniz ki oxunur uğurlar bir də Maqanın e, səhifəsinə qeyd edirik burda Maqanın səhifəsini də kimlər ki görür e, abunə olsunlar inşallah ki yavaş-yavaş biz Maqanın mediasında problem yoxdur maşallah bilirəm sənin sosial şəbəkən çox aktivdir bundan sonra daha yaxşı aktiv i̇nşallah. olsun inşallah oldu qardaşım sağ ol